Prezident İlham Əliyevin yeni sərəncamı ilə bütün növ pensiyalar indeksləşdirilərək 11,2% artırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məlumat verilib. Qeyd olunub ki, dövlət başçısının imzaladığı yeni əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncam pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsi, pensiyaların artırılması istiqamətində ardıcıl şəkildə atılan addımların növbəti davamıdır. Sərəncamla 2024-cü il yanvarın 1-nədək təyin edilmiş bütün pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən 2023-cü il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 11,2% indeksləşdirilməklə bu ilin 1 yanvar tarixindən artırılır. Həmçinin qulluq stajına görə əlavələr təyin edilmiş pensiyaların həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğlərinin və 2023-cü il yanvarın 1-dən pensiyaların tərkibinə daxil edilən maddi yardımların da qeyd olunan qədər indeksləşdirilməklə bu ilin əvvəlindən artırılması təmin edilir.